Salam, hər vaxtınız xeyir, gözəl Pastev izləyicileri. Mən Maksud Mahmudov, həmşəki müsün qarşınızdayım. Artıq ayın 24-üdür. Bəli, bu il Noruz bayramı keçirməsək də, dildə hamımız bir-birimizə bayram barək. Çünki yaz bayramıdır, ağacların cicaran vaxtıdır, qanın qaynayan vaxtıdır. Bu bizim yeni ilimizdir. Dildə də olsa hamımız bir-birimizi təbrik edirik. Eyb yox, olmalıdır. Hə, izləyicilər. Mən bu günləri deyicələr Maksud Mahmudov yenə başladı. Vallah başlamıram, qurban olum sizə. Amma mən oturub fikirləşirəm hərdən. Bir adam boş olanda çox fikirləşir. Amma mənim fikirləşdiyim həqiqətdir. Baxıram bu şəkilə, sizlərə vaxtıkən göstərmişəm. Əmmamədə əməlli başlı üzü nuranlıdır. Əmmamədə. Adva qurban olum Allahla başlayır. Şeytan şükür başızadı. Niye göre ben bundan başladım? Bax, sentyabr 27'si, 2. Qarabağ. Ermeni faşizmine karşı müharibədə. O vaxtdan bu yana bunun səsi çıxmır. Ne ölüsü var, ne dirisi var. Biləydi ki, ölüb, yine yarı öldü de baxma. Qafqaz müsəlmanları idarəsinin böyüğü olub. Daha generalımız Polat Həşimov rəhmətə gedəndə çıxıb başsağlığı vermədi. 3000-dən çox şəhidlərimiz oldu, çıxıb başsağlığı vermədi. Ağadda oğlan getdi Şuşada, səhv eləməmişəm, məscidə, Şuşa məscidə, Ağdam məscidə Quran apardı, ortaya çıxmadı. Mən niyə görə bu günə gətirdim? 2021-ci il Noruz bayramından müsəlmanın bayramıdır. Noruz bayramından artık bu ayın 24'ü, 24 Mart 2001'ci il. 4 gün geçib. Çıxıb bir dəfə cəmaatı bayramdan təbrik eləmədi. Görən bu ölüb ya qalıb. Mənə o maraqlandırır. Ölübsə bu Leylində ölkü bunu spirtdə saxlasınlar. Gizlətsinlər, soram düşünlər. Qalıbsa görən niyə çıxıb bu? Nə yasda bir fatihə vermədi? Gedib başsağlığı vermədi. Nə də bu müsəlmanın bayramında çıxıb Azərbaycan xalqını təbrik eləmədi. Deyir, dinlə bu hakimiyyət başdı, ikisi də eyni səviyyədə olan bir qurumdur. Bundan xəbər ətər yox. Niyə? Amma deyirlər ki, bir dənə bəhkədən yerlərdə hansısa bir oligarxın, yenə qoyacağım o şəkili, Deyn Rajzenesi də, əmmamı yadından çıxıb, Deyn Rajzenesi də tost demək lazımdır, şeyh sən ortadasan, o deyil gedərdin. Görən hardasan, xəstəsənsə, atstafqada, yəni yaz ərzəyə ki, mən çıxdım da, istəmirəm da. Qoy bir baş bilən gəlib yerində otursun, qoy bir xalqın xeyrində, şərində gəlib bir qabağda olan olsun. Yox, sağlamsansa, sən də olmaya Nəcməddin Sadıqov kimi evdus dağılırsan, sonra Dubai'da, Şortik'de, Dəniz Qıranda olacaqsan. Valla, ay Allah, keç günahımla. Harada sənsən? Allah şükür. Düz danışmıram. Şaraba, deyirsən, yadıma gəlir bir dəfə bir məclisdə qayıtdım ki, şarab məclisləri həramdır, həramdır belə dedində. Kafirlər oturarlar. Mən indi bax, yenə qayıdacaq. Bax, bu sənsən. Bax, bu sən. Başın üstündə kimsə ikinə əlli tutub. İndi əlində nə varsa özün bilərsən, ortada da araq. Nə tar olur? Bizlər bir Deyin Rajdeni xeyir iş eləyəndə, ortada şarab olanda bizlərə deyirsən, həramxanadır, həramdır, amma özün oturanda özvə halaldır. Yenə öz işindir, qeybət olmasın, hamısı öz işindir. Mən həmişə demişdim ki, nəzir qutları sənin, yastar sənin, mərasim zalları sənin. Yenə bu yazıq cəmaat bir Bakı cəmaatı onu çox bilər.
Bir də gördü Yasamalda, Kubinkada, İllahın Xırdalanda, Bakı kətlərində, hərənin bir qapısında bir palatqası var idi. Biraz stol stol birinin evlərdən uzaq, üzrü düşəndə çağırırlar onu gəlib palatqa qururdu. Beşdən üçdən qazanıb balalarını dolandırırdı. Sənin qardaşların, sənin yezdən, sənin oğlun elə bir şərait yaratdınız ki, sırf elə bir şadlıq evə düz, mərasim zalları. Təzə bir qurban olun pirinə, 1, 2, 3, 4, 5. Biz dədə babadan görmüşdük ki, xeyirlə şər qardaşdır. Necə xeyir saat 6-da başlayıb 11-12 çəkirdi. Yaz mərasimlərdə palatka qururdu axşama kimi. Sən təzə piri 4 etajda eləmirsən, hələsə də 2 saat vaxt qoymuşdun. Mən indi düz deyindir pandemiyadır, yəqin ki, mən biləni məscidləri bağlayarsam. Amma öz yaz mərasim canlarım patbolin işləyər. Bax, sənin bugünkü gün olmamağın, sən yalancı şeyxsən. Sən təmiz şeyx deyilsən. Əgər sən təmiz şeyx olsaydın, təmiz şeyx olsaydın, hər üzünü görmüsən də, belə bazdığından tutmuş, brilliantından tutmuş, mən Dadaşovdan deyirəm ha, bazdığından tutmuş, brilliantından tutmuş, puluna kimi, sağlığı qismət, dayı, səhv eləmirəmsən, Nərmanov bazarından aşağı, Villonzanın evin orada olmadı, köhnə evin, hə. Hər şeyin olub, hər şeyin. Cangirin qızı ilə qonşusan. Mən nə dedim, sən başa düşdün. Sən gərək çıxıb Ağatda oğlana müraciət edəydin ki, pandemiya bir yandan, xəstəlik bir yandan, bu bahalaşma bir yandan camaata əziyyət verməyin. Sən onu da demədin. Sən qarğa döyülsən ki, şeyx, nə də mən qarğa döyüləm? Mənim 51 yaşım var. Kesmişəm 51. Yəni, yəqin də sən bir 60-dan yuxarı olardı. Qoy, uzun 65. Nə yaş aparır zəyyə? Qoy, 70, ta ki Allah ömür versin sənə. Mən sənə qarğış eləmirəm. Amma durub nüceli bir belə çıxır ki, sən də düz demişəm də, sən General Fralovsan. Bu sovetin vaxtından General Fralov, KGB-nin agenti olmuşsan. Mən bunu yalan demirəm. Mən bunu həqiqi deyirəm. Deməli, sən Ramiz Mehdiyev arvadı erməni, Sahil Babayev nənəsi erməni, Cavid Qurbanov nənəsi erməni, mən faktlarla deyirəm. Sən də Rusun agenti. Ona görə mən belə başa düşürəm ki, sən nə generalımız Polad Həşimovun yasında, nə də 3000-dən yuxarı şəhidimiz olanda durub başsağlığı verdin. Çünki sən Putin böyük qardaşından qorxdun. Mən həqiqi deyirəm. Mən faktlarla deyirəm. Və bu Noruz bayramı heç olmasa durub xalqı təbrik edəydim. Prezident elədi, getdi Uşşada, bəli, 30 ildir Qarabağ torpağımız, Şamızın dağları erməni şərəfsizlərin, erməni düşmənlərinin ayaq altındaydı. O tonqal, o tonqalın tüsü bəs eləyər bu ermənilərə. Birinci vitse prezident Mehriban Əliyevə də təbrik elədi. Təbrik eləməyənlər kim oldu? Akademiyanın böyüğü, arvad erməni, Azərbaycan xalqının düşməni Ramiz Mehdiyev. Bir axsaqqal kimi durub, heç qoyaq hər bir şey qıraq, bir axsaqqal kimi durub gərək xalqı təbrik eləyəydi. Durub bu şəhidlərin birinin yasına gedəydi. Heç birini eləmədi. Eləcə götürək sizi. Siz müsəlmanlar idarəsi Şeyx Uslamsız. Heç birinə siz də gedmədiniz. Onlar erməniyə, onlar belə götürək Rusa qulluq eləyəndə. Siz axı Cənub zonasındansınız. Mən həmişə fəxr eləmişəm ki, Azərbaycanda Cənub bölgəsi var. Azərbaycanın Astarası, Masallısı, Lənkəranı, Leliki, Yardımlısı, Talış zonası var. Çünki niyə?
İstər birinci Qarabağ döyüşündə, istər ikinci erməni faşizmin üzərində qələbədə Qarabağ döyüşündə bizim canıb zonası, bizim talışlar doğrudan da deyərdim ki, ürəklə vuruşublar. Və ən həsası bizim Həzə Aslanımız. Mən səhv eləmirəmsə, Həzə Aslanov ilk Azərbaycanın generalı olub və talış zonu, yenə səhv eləyərəm, canıb bölgəsindən olmalıdır. Əbəs sən o vaxt, onu da deyəcəm, Respublikanı ayranda, istəyirdim çaxnaşım olsun, o vaxt Əlikram Hümbatov, pis adam deyildi o, onu sən qızışdırdın, Türkiyəyə göndərdin, sən. Onu ilk dəfə Quranın altından sən keçirdin, göndərdin. İndi bəlkə də xaricin küçələrində onun da burnu, ucu ərsaqsa öz doğma vətəni üçün, torpağı üçün burnunun ucu göynəyir. Niyə görə Mübariz Mənsimov üçün ağız açmadın? Niyə görə, hənşeyx? Niyə görə Mübariz Mənsimov çıxdı? Sən, yenə deyirəm, sağ olsun. Mən həmişə Telmanla, Ayşe Telmanla fəxr eləmişəm. Niyə deyirəm, sağ olsun. Fəxrimizdir. Mən şəxsən deyirəm, Yahudi balası olsa fəxrimizdir. Həmişə Azərbaycanlara əl tutub. Sən onun denrayzenesinə gedib, əmmaməni yadından çıxardıb, tost deyə bilərsən. Mübariz Mənsimov nə qədər Azərbaycanlı balalarına, kim yanına gedib, mən nə görə gətirdim bunu Mübariz Mənsimova calaşdırdım. Gedib təbrik eləyirdin də. Deyirdim, gücüm çatmadı, demədim o vaxt səni azad eləməyə, ağız açmadım İlham Əliyevə, Ərdoğana. Sən istəsəydin ağız açsaydın, bəlkə o... Birlə yaxın orada oturmazdı. Heç olsun ki, evini təbrik eləyəydin. Onu da eləmədin. Ay, yaxşı, Ayşəx, sən də poxa dərmansan. Bax, bunu mənə bir cavab ver. Sən adva qurban olun Allahla. Ay Allah, keç günahından. Adva qurban olun, ay Allah. Amma özün nə poxa dərmansan sən, Niyə məcidləri bağlamsan? Niyə qoymursan cümə namazları qılınsın? Ay, kafir. Niyə? Bir bilim də, niyə qoymursan? Bax, səni kimi mundallar, Nardaran hadisələrinin tirkasını sən verdirdin. Mən ona qayıdacam. Səhv eləmirəmsə, Daxili İşlər Nazirliyində Sidmoy Adəlinin rəisi var idi, Yevlaxlı, Vaqif Şərifov. Şəxsən salam mələkim olub, çox sayılan bir polkovnik idi pensiyaya gedəndə, qızıl adam idi. O vaxt Bilgəhli Hacı Qəzənfəri Türkiyə sən verdirib Nardaran hadisələrini elçi göndərmişdin. Axırda ona da 3 dənə bıçağı vurdular. Səhv eləmirəmsə, məştəqallar vurdular. O vaxtlar bu sənin dostun var idi. Gey, Ramin Üsüpov. Həmin o Bilgəhli Hacı Qəzənfəri Vaqifin vasitəsi ilə elçi göndərmişdi Nardarana. Həmin o Nardaran hadisələrinin bayisi sənsən. Şeyh, sən, bəlkə də indi xəstəsən, ya mənləm, harbisi ki, xəstəsən, sən mən nə önlün, nə xəstənin dalıca danışmaram. Allah Ta'ala neyiniyir? Düz eləyir. Mən Allahın da işinə qatışa bilmərəm. Sən şərəfsiz, sən brilyantın bir yerindən başını qaldırmayan şərəfsiz. Haçansan xalqa tərəf bir çıxıb söz demirsən, hə? Haçan durub demirsən ki, İlham Əliyev, uşaq pulunu vermək lazımdır. Haçan sən demirsən ki, bizim bu şəhid ailələrinə, qazilərə, orada vuruşanlara bütün cavanlar eybi yox. Necə dolanır, qoy dolansın. Niyə görə bu pensiya? Ziyalılarımız var ki, pensiya çıxırlar, abur həyal saxlayırlar. Səni kimi dəmir qutu qoyub, camarı nəzir verib, evini aparıb, özünə villa tikdirmir. Qardaşın oğlu deputat, qardaşın deputat. Dəniz sənin, ax sənin, qara sənin. İrandan gələndən deyirəm. Banan sənin, kivi sənin. Ama sən daha bir dənə Qurandan başqa hər şey sənindir. Bəlkə səhv danışıram. Yadıma gəlir 96-cı ildə, 3-cü reisi idi. Həcə gedəndə məni gün vurdu. Mən bu yaşa kimi məni tanıyan bilir ki, mən nə dilimə siqaret dəyib 51 yaşında. Nədir bu yaşa kimi mən araq içmişəm? Məni gün vurdu. Huşumu itirdim. Qayıtın pişimlə rəhmanı rəhim. Yəqin lomqadadır, lomqasını çatmağa göndəriblər bura.
Şərəfsiz. Məkkədə nə lomka? Həmin Maqsud Mahmudovdur. İndi Allah Taala sənin canındakı xalqın pulu ilə o lomkanı səndən çıxardır, əzən xəstəsənsə. Çıx ortaya da, Noruz bayramıdır. Çıx prezidentə müraciət elə, ay prezident, bu boyda bahalaşma var, uşaq pulunu heç olmasa ver. Ay prezident, pensiyaları biraz da qaldır. Niyə eləmirsən? Adıva qurban olum. Allahla başlayır. Özün şeytan şükürsən, özün mundar şükürsən. Əgər desəydilər ki, Brilliantla Bayram Nurluya, Denray Zeynədir, şeyh, sən qaça-qaça gedərdin. O bir sehirli xalat var, səni bir şüşe qoyacaq, başlayacaq, mən Azərbaycanın şeyhi əllərin belə. Bax, sən onlardansan sən. Sən heç vaxt Azərbaycan xalqını çox istəməmsən. Hayif canıb zonasına kimi, hayif. Səni kimi mundar şükürü var, adva qurban. Çünki sən ikinci Qarabağ vuruşunda, yenə edirəm üçüncü kərəm, bir dəfə çıxıb başsağlığı vermədin. Sən vermədin. Sən öləndən sonra sənə kim başsağlığı verəcək? Elə özün kimi mundallar. Bəlkə Maqsud Mahmudov səhv danışır yenə. Bəlkə Maqsud Mahmudov düzdümü. Noruz bayramı çıx, kişiliyin olsun. Qeyrətin olsun, yaşadığı yaşamısan da, belə yox, belə. Çıx indi prezidentindən ki, Alatda olan İlham Əliyev, qoy yerə hər şeyi, cəmaatın tərəfində, cəmaatın balalarını, cəmaatın pensiyasını, cəmaatın həyat tərzini fikirləşmək lazımdır. Səndə bir yer yoxdur, şeyh. Bildim, mən sənə ki, adı Allah mən demərəm. Səndə bir yer yoxdur. Bu sözü yanında saxla. O, bu dünyada da rast gəlməsək, o dünyada rast gələcək, görəcək kimi qır qazanda qaynadırlar, kim belə qapıda orada burada sürənəcək mənə kimi. Sağ olun əzləyicilər.